إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله وخير الحديث محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار ثم أوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله محترم عزيز مسلمان نار İlk öncə Allahdan qorxmağı tövsiyə edirəm. Və Allah Taalanın Rəbbimizin həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir nəsihətidir, tövsiyəsidir. Biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və sonra bil ki, məkan və zaman hansı ki danışacaq o haqda, o məkan dar bir məkan, çərçivəli, əhatəli və zaman hansı ki məhdud və məkan hansı ki tanıyırıq, bilirik, yaşayırıq onda və sığınırıq ona və zaman bilirik onu, bilirik. Tükənəndir, sonu var, lakin bunu ilə yanaşı cahili ondan. Həm məkandan, həm zamandan qafili. Bilirik ki, keçid üçün olan bir minidir. Sevinç üçün daimi qalanacaq bir mənzil deyil. Aldadıcı bir diyardır, yurtdur. Sevinç beşiği deyil. Lakin bununla yanaşı qafilik. Bilirik ki, bəzənib hər bir bəzəyi ilə, dona girib hər bir rəngi ilə, ağarmış, saçları ağarmış, eybəcər bir qoca qarı kimidir. Lakin bununla yanaşı nə qədər insan aldanıb onun mənzərinə, onun görkəminə, onun cövhərinin əslində nə olduğunu bilməyən nə qədər ağıl dərk etmir onu, aparır bu ağılları. Həqiqi görsənir, lakin əslində yalandır. Dəfələrlə təkrarlasan baxışını, görərsən ki, yuxudur, xəyaldır. Kölgədir, hansı ki itib gedəcək, ona görə ağıl sahibləri bu kimisini aldanmaz. O diyar hansı ki dünya diyar həyatıdır. Dünyadır. Fani. Və heç də əbədiyyət diyarı deyil. Bu dünya hansı ki əkin yeriydi. Və hələ də əkin yeridir. Əkin sahibi, əkinçi əkir. Əməl toxumunu hələ də onda. Və yığacaq bir gün. Yığacaq. Ahirətdə o əkinin səmərəsini, əkdiyini əgər o toxuma
yaxşı qayğı göstəribsə, yaxşı baxıbsa, biçim günü o səmərədən istifadə edə biləcək. Onun gözəlliyindən istifadə edə biləcək. Yox, əgər pis baxıbsa, pis qayğı göstəribsə, ehtiyac günü az qalacaq. O qıtlıq günü az qalacaq. O gün ki, hansı ki, o gün ödənməlidir borclar. Ödəməyə bir şey tapmayacaq. Çünki səhlənkar olub. Əkin zamanı. Peşmançılıq duyacaq. Görəndə ki, insanlar əkdiklərini yığırlar və sevinirlər. Ona görə o gün kim xeyir tapsa, bilsin ki, müşafatı əzəmətlidir, cənnətdir. Allahın razılığıdır, cənnətidir. Eni, yerlər, göylər qədər olan. Hansı ki, hazırlayıb Allah Taala bəndələri üçün orada gözün görmədiyi, qulağın eşitmədiyi, bəşər qəlbinin duymadığı şeylər. Və əgər şər hazırlayıbsa, onda oddur. O alovlu od. Odunu insan və cinlər olan, əgər dağlar atıl sonra, əriyər onun istisindən. O yerə bir gün Süleyman ibn Əbdülmərik gəzintiyə çıxır Ömər ibn Əbdüləzizlə, xəlifə. Gəzintiyə çıxır Ömər ibn Əbdüləzizlə, ətrafında da dostları və sözsüz gecələmək üçün bir yerdə dayanmaq üçün xidmətçilərini göndərirlər hər biri, kim çadır gətiribsə özü ilə. Göndərirlər əvvəlcədən, qabaqcadan ki, o çadırları qursunlar. Və Ömər ibn Əbdüləziz heç nə gətirməyib. Və heç kimi də göndərmir. Elə ki, dayanacaqları yerə gəlib çatırlar, hər bir çadır sahibi çadırına girir. Sonra xəlifə axtarır Öməri. Axtarır, soruşur, hanı Ömər ibn Əbdüləziz? Axtarırlar, görürlər ki, ağacın altında oturub ağlayır. Və gəlib xəbər verirlər xəlifəyə, çağırır onu və soruşur səbəbini, deyir ki, Ömər ibn Əbdüləziz, qiyaməti xatırladım. Kim nəsə hazırlayıbsa onu önündə tapacaq. Və gördüm ki, heç nə hazırlamamışam. Ona görə insanlar bu həyatda əbədi qalmayacaq. Əbədi yaşamayacaq. Bu diyar, dedi ki, əbədiyyat diyarı deyil. Sadəcə yaşayıb, bu diyardan çıxılacaqlar. Lakin insanlar elə yaşayır ki, sanki damiyyəti buradadırlar. Və xarab ediblər həqiqi həyatı, həqiqi diyarı, ahirətlərini hansı ki odur? Həqiqi məskən, əbədiyyət diyarı, hansı ki onun üçün xəlq olunmuşsan. Və bu diyarda xəlq olunmuşsan əzəmətli bir hədəf üçün, əzəmətli bir qayə üçün xəlq olunmamışsan ki, yesən, içəsən, rifahla yaşayasan, oynayasan, boş işlərlə məşğul olasan. Xeyr, əfəhəsibtum ənnəmə xalaqnəkum əbətə və ənnəkum ileynə lə turcaun. Elə zənn etdiniz ki, biz sizi boş yerə yaratmışıq və ya boş bir şey üçün yaratmışıq, siz bizə dönməyəcəksiniz. Allah Taala bu dünyanı mükəlləfli diyar edib, əmirlərinin, qadağalarının yerinə yetirəcəyi diyar edib. Ona görə deyir Adəmə və İblisə, o vaxt ki, çıxarır onları cənnətdən, yerə indirir. Qaləhbitə minhə cəmiə, ba'dukum li ba'din ədu, fəimmə yətiyənəkum minni hudə, fəmən təbiyə hudəyə fələ yadil vələ yaşqa. Deyir Rəbbimiz onlara, bir-birinizə düşmən kəsilərək, hamınız buradan inin, yəni yerə, məndən sizə doğru yol göstərən rəhbər gəldiyi zaman, hər kəs mənim doğru yolumu göstərən bələdçimin ardınca gedərsə, nə yoluna azar, nə də ki bədbəxtlərdən olar. O yerə insanlar bölünüb bu dünyada iki qismə. Və üçüncüsü yoxdur, iki qisimdir. Birinci qisim, hansılar ki, inkar ediblər
dönüş diyarını. Savabı, cezanı kabul etmeyiblər, iman etmeyiblər. Bu dünya üçün əməl ediblər ancaq. Onların misalı o iblisin misalında olanlardır. İnsan və cinlərdən olan kafirlər. Amma ikinci, və onlar bu dünyada nə varsa onun ləzzətindən həzz alıblar. Onun şəhvətindən, ölümlərindən qabaq öz rəğbətlərindədirlər. Öz maraqlarında, öz kaprizlərindədirlər. İnsan cildində olsa da heyvan kimidir. وَالَّذ۪ينَ كَفَرُوا يَتَمَتَّعُونَ وَيَاكُلُونَ كَمَا تَعْكُلُ الْاَنْعَامِ وَالنَّارُ مَثْوَلْ لَهُمْ Deyir ki, Rəbbimiz kafirlər kef çəkər. Heyvan kimi yeyib içərlər. Onların yeri oddur. Və od olaraq yerdir. Ona görə də digər qism isə o insanlardır ki, hansılar ki, iqrar ediblər ahirət diyarını, yəni iman ediblər ona. İman ediblər ölümdən sonra haqq hesaba edilən əməllərinin sorulacağına, soruşulacağına. Onlar da Adəmin misalında olan insan və cinlərdir. Lakin onlar da bölünür. İman etsələr belə ki, dönüş yeri var, lakin bölünürlər, eyni deyil. Nəfsinə zülm edən, orta yolda olan və xeyirdə hamını ötüb keçənlər. Nəfsinə zülm edən hansılar ki, daha çoxdur. Bu dünyanın bərbəzəyinə baxıb dayanıblar və ondan götürüblər, lakin tələb olunan kimi yox. Allahın onlardan tələb etdiyi kimi yox, istifadə ediblər ondan, lakin yerində yox. Ona görə dünya onların ən böyük kədəri olub, elmlərinin dəyəri olub, ona görə razıdırlar, ona görə qəzəblidirlər, ona görə dost tuturlar, ona görə düşmən tuturlar, dəqiqliyini bilirlər, önəmini bilirlər. Onlar əyləncə əhlidir, oyun oyuncaq əhlidir, ziynət əhlidir. Tənbəllər, yəni əməldən tənbəl olanlar, hansılar ki, ahirətə iman ediblər ümumən, lakin onun dünyanın əsl məqsədini dərk etməyiblər. Bilməyiblər, nə üçündür həyat bunda? Amma ikinci sinif orta yol tutanlar, hansılar ki, bu dünyadan mübah olanı götürüblər və vacib olanı yerinə yetiriblər və vacibdən artıq nə varsa onu öz nəfsləri üçün İstifadə ediblər, dünyanın şəhvətindən həzz alıblar, lakin ona görə cəza almayacaqlar. Lakin onların dərəcələrindən azaldacaq. Dərəcələrindən naqis edəcək. Ona görə Ömr Xattab, radiyallahu anhu, deyir ki, ətrafında olanlara, əgər cənnətimdən azalmasaydı, sizin bu yumuşaq həyatınıza mən də qatılardım. Və mülayim həyatınız, sanki o həyat tərzi keçirsiniz, yaşayırsınız. O həyata mən də qatılardım. Lakin eşitdim ki, Allah Taala deyir ki, Əzhəbtum tayyibətikum fi həyatikum ud-dünya və istəmtəətum bihə. Siz dünya həyatında pak nimətlərinizi sərf edib qurtardınız və ondan zövq aldınız. Amma üçüncü qisim, xeyirdə ötüb keçənlər, hansılar ki, dərk ediblər, nədir murad bu dünyada? Nədir ondan məqsəd? Ona görə əməl ediblər və biliblər ki, Allah Taala bəndələrini bu diyarda sakin edib ki, imtihan etsin, hansıdır yaxşı əməl sahibi, hansıdır pis əməl sahibi bilinsin. İnna cəalnə mə ələl ardı ziynətən ləhə, linəbluvəhu məyyuhum əhsənu əmələ. Biz yer üzündə olan hər şey onun özünə məxsus bir bərbəzə etdik ki, insanlardan hansı əməlcə daha gözəl olduğunu sınaqdan keçirək. Yəni, imtihan edək. Ona görə də xeyirdə ötüb keçənlər öz səfərləri üçün nə gərəklidirsə, nə ehtiyac duyursa ona, onu götürdülər. Bu səfərin ağırlığını yüngülləşdirmək üçün. Gediləcək o yerə, o yurda tez çata bilmək üçün. Yoxsa ki, deyir ki, sallallahu aleyhi və səlləm, məli vələd dünyə. Mənə nə dünyadan?
Mən hara, yəni dünya hara? İnnəmə məthəli və məthələd dünya, mənimlə dünyanın misalı kərakibin zallə təhtə şəcər. Bir mini sahibinin misalı kimdir? Hansı ki ağacın kölgəsində dincəlir. Thumma raha və tərəkə. Sonra qalxıb gedir və tərk edir onu. Ona görə nə vaxt xeyirdə ötüb keçənlər bu mübah şəhvətlərdən həzz alacaqlarsa öz nəfsi üçün və niyyət edəcəklərsə ki, onu ilə Allah talanın təqvasına, itayətinə qüvvətli olsunlar deyədir. Allah talan ona görə də əcr verəcək olaraq, savab verəcək olaraq. وَفِي بِدْعِ اَحَدِكُمْ صَدَقَ Deyir ki, sallallahu aleyhi ve sellem, sizdən birinizin qadınlı ilə, yəni həyat yoldaşının yaxınlıq etməsi sədəqədir. Dedilər ki, ya Rasulallah, اَيَأْتِيَ اَحَدُنَ شَهْوَتَهُ وَيَكُونُ لَهُ ف۪يهَا اَجِرٍ Bizdən biri şəhvətini öldürür. Ona görə savab olacaq ona. Deyir ki, sallallahu aleyhi ve sellem, اَرَأَيْتُمْ لَوْ وَدَعَا ف۪ي هَرَامٍ اَكَانَ عَلَيْهِ ف۪يهَا بِزْرٍ Əgər görsəz ki, onu harama qoysaydı, ona görə onda günah olardı. Yəni, zina etsəydi, ona görə onda günah olardı. فَكَذَلِكَ وَدُعَا فِي الْحَلَالِ كَانَ لَهُ أَجْرٍ Halala istifadə etdiyi üçün ona görə ona savab. Ona görə Muaz radiyallahu anhu deyir ki, اِنِّي لَا اَحْتَسِبُ نَوْمَتِ كَمَا اَحْتَسِبُ قَوْمَتِ Mən yuxumun da savabını Allahdan umuram, Necə ki, oyanmağımın savabını Allahdan umuram. Və Səid ibn-i Cübeyr deyirdi ki, səni ahirəti axtarmaqdan yayındıran hər şey batildən həzz almaqdır. Amma səni ahirəti axtarmaqdan yayındırmayan isə batildən həzz almaq deyil. Əksinə, bu yaxşı yola gedən həzzdir. O yürə əksər məxluq, yəni əksər insanlar əməl edir dünya üçün, sanki qalacaq orada əbədi. Köçməyəcək ondan. O isə köçür onlardan. O isə gedir, onları tərk edir. Çünki yoxdur bu dünyada davamiyyətli bərqərar olmaq. Və bu davamiyyət orada qalmaq davamiyyətli deyil. Elə bil ki, buzdur, qoymuşsan günəşin altına və tədricən əriyir və nəhayət qurtaracaq. Əli ibn Əbi Talib deyir ki, İrtəh ələhdə dünya mudbira. Dünya arxasını çevirib gedir. وَارْتَحَلَتِ الْاَخِرَةُ مُقْبِلًا Ahirət isə üst tutub gəlir. وَلِكُلِّ وَاحِدٍ مِنْهُمَ الْبَنُونَ Hər biri üçün övladları var. Yəni, dünyanın övladları var, ahirətin övladları var. فَكُونُ مِنْ اَبْنَاءِ الْاَخِرَةِ Siz ahirət övladlarından olun. وَلَا تَكُونُ مِنْ اَبْنَاءِ الدُّنْيَا Dünya ahirət, dünya övladlarından olmayın. فَإِنَّ الْيَوْمَ عَمَلٌ وَلَا حِسَابٌ Həqiqətən, bu gün əməl var, hesab yoxdur. وَغَدًا حِسَابٌ وَلَا عَمَلٌ Sabah isə hesab olacaq, lakin əməl yoxdur. Cəbir ibn Əbdillah, radiyallahu anhu, Peyğəmbər sallallahu aleyhi ve selləmlə rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve selləm bazara çıxır və Mədinənin bəzi küçələrindən keçəndə insanlar əhatə edir onu, ətrafına yığışır. Və Peyğəmbər sallallahu aleyhi ve selləm keçəndə o küçələrdən görür ki, qulaqları kəsilmiş ölü bir keçi balası var və deyir ki, əyyuhum, yuhub bu, Ənə həzə ləhu bir dirhəm. Deyir ki, sizdən kim sevər, kim istəyər ki, bir dirhəmə bu onun üçün olsun. O ölü ki, o keçi. Deyirlər ki, mən hübbənəhu lənə bir şey və mən əsnə abim. Onu havayı versələr də, yəni biz onu istəmirik. Neyəcək onu? Deyir ki, sallallahu aleyhi və səhə, ətü hübbün ənəhu ləhukum. İstəmirsiniz ki, o sizin olsun. Yəni, sizin olmağını sevməzsiniz. Deyirlər ki, vallahi ləu kənə həyyən kənə əybən fiyyə. Deyirlər ki, Allah'a and olsun, o diri olsaydı, eyb idi. Deyən nə vasak, çünki qulaqları qopmuşdu. Qulaqları kəsiydi. Fəkeyfə və huval meyyid. Necə o ölüdür? Deyir ki, sallallahu aleyhi və səlləm, fəvallahi ləd-dünyə əhvanu aləllahi min həzə aleykum. Deyir ki, Allah'a and olsun ki, dünya Allah'a daha həqirdi. Nəinki bu sizin üçün? Daha alçaqdır nəinki bu sizin üçün. Budur dünyanın həqiqəti. Ayrə Mustavr ibn-i Şəddəd əl-Fəhri radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, Vallahi məd dünya filəxirə illə mitləmə yəcəlu əhədəkum isbəəhu hədihi filyəm.
فَلْيَنْضُرْ بِمَا رَجَ بِمَا يَرْجِ İki sallallahu aleyhi ve sellem, Allah'a and olsun, bu dünyanın ahirette, ahiretle müqayisəsi, misalı, sizden birinizin barmağınızı deryaya salmağının misalı kimdir? Baxsın, neyle qayıdacaq? Barmağı deryaya salıb çıxardanda neyle qayıdacaq? Bax, bu da dünyanın ahirete misalı. Ona göre de bu dünyada insan yaşayır. Belə bilir ki, əbədi qalacaq, lakin həqiqətdə bu dünya məşəqqətdir, əziyyətdir, çətinlikdir və dincələcək ondan. Nə vaxt ölüm gələcək? Ona görə yaşayır sanki tutub dünyanı dayanacaq, lakin bir gün haqq carcısı səsləyəcək onu. Və cəət səkratul məutu bil haqq, dəlikə mə kuntə minhu təhid, minhu təhid. Deyir ki, Allah Teala ölüm bihuşluğu, yəni ölüm sərhoşluğu, haqq olaraq gələcək. Bu sənin qorxub qaçdığın bir şeydir. Ona görə də rahatlıq, hansı ki həqiqi rahatlıq və huzur, o, insanın huzur tapmağı, həqiqi huzur, o bu dünyada deyil. Çünki bu dünya hüzündür, kədərdir, qəm qüssədir, ağrıdır, acıdır. Sənə qarşı gələndə çətinlikdir, məşəqqət, yorğunluqdur. Elə ki, çevrilib gedir, yenə kədərdir, yenə hüzündür. Ona görə mümin nə vaxt dincələcək? Ondan gedəndə. Deyir ki, sallallahu aleyhi və səlləm bir cənazənin yanından keçəndə deyir ki, Əl-mustərihu vəl-mustarah minhu. Deyir ki, dincəldi, ondan da dincəldilər. Deyirlər ki, səhabələr, ya Rasulallah, nədir dincəldi və ondan da dincəldilər? Deyir ki, sallallahu aleyhi və səlləm, mümin öləndə dünyanın çətinliyindən, əziyyətindən dincəlir Allahın rəhmətinə qovuşur. Lakin facir öləndə, yəni kafir və ya asi öləndə bəndələr, ölkə, ağaclar, heyvanlar ondan dincəlir. Allah Teala bizə eşidib faydalarını etsin. Bizim həyatı bu dünyada bizim üçün səmərəli bir həyat etsin. Ahirət həyatı üçün faydalı etsin. Bizi eşidib faydalardan etsin. Ölkəmizi, digər müsəlman ölkələrini xətadan, bəladan qorusun. Əqulu mə təsmə'un və əstəxfirullah əliyə və ləkum və lisəir əl-müsliminə min kulidən fəstəxfiruhu innəhu qafur. Elhamdülillahi Rabbil ələmin və salatu və salamu alə əşrəfil ənbiyəyi vəl-mürsəlin nəbiyinə Muhammedin və alə əlihi və